Bəzən xəstəxanada xanımlara ağız südünü toplamaq gərək olur və ağız südü bildiyimiz kimi kifayət qədər az miqdardadır. Və əgər ana onu doğuşdan bir neçə saat sonra, əgər tutalım uşaq yanında yoxdursa, uşağı döşə qoya bilmirsə və s. və ağız südünü sağmalıdırsa və onu sağa bilmirsə və yaxud sağır amma çox az miqdarda çıxırsa, biz bilirik ki, ağız südü çox az miqdarda olur. Bu da normadır. Onu əslində hər hansı bir konteynerə və yaxud əmzikli şüşəyə sağmaq əl vermir, düzgün deyil. Nəyə görə? Çünki o onun demək olar ki, ya divarlarına yapışıb qalır və yaxud dibinə çökür. Buna görə də hamiləlikdə xəstəxanaya getməmişdən öncə ev şəraitində hazırlana biləcək bir üsulu göstərmək istəyirəm. Bunun üçün sizə bir cüt əlcəklər lazım olacaq. Deməli, mətbəx və yaxud kanselyar qayçı və 2 ədəd steril şpriç iynəsiz. Şpriçlər mənim halımda işlənmişdi, amma sizin halınızda steril olmalıdır və əlcəklər də buna görədir ki, hər şeyin sterilliyi təmin olunsun. Siz bunu evdə hazırlayıb özünüzlə xəstəxanaya apara bilərsiniz. Deməli, biz bu hissəsini çıxardırıq şpriçin və iynə taxılan hissəsini kəsirik. Kəsəndən sonra biz adəti üzrə şprisi belə taxılan görmüşükdə, amma kəsəndən sonra biz çalışırıq ki, onu bu bir hissədən salaq. Bu bir hissədən salaq və südü döşdən bu hissəyə deməli sağmaq olacaq və siz aşağı elədikcə baxmayın ki, burada yəni boşluqlar var. Bu süd heç yerə axıb getməyincə aşağı və siz rahat şəkildə bura sağa bilərsiniz. İkinci şprits bizim nəyimizə lazımdır? Siz südü sağıb qurtarandan sonra başqa bir şpritslə onu yığacaqsınız və uşağınıza ötürəcəksiniz. Yəni əksər xəstəxanalarda tibbi personal şprits vasitəsini uşağa yəni qidalandırmağı bacarır. Yəni ağız südü çox az miqdarda olduğundan onu yalnız və yalnız şpritsə yığmaq olur. Bu da onun ev şəraitində öncədən hazırlana biləcəyi bir üsuldur. Çox sadə, çox asan. Bunu hazırlayın, hər ehtimala qarşı doğuş çantanıza atın. Süddaş ana südü məsləhət otağında ana və körpələr üçün bütün rahatlıq və gigiyenik şərait yaradılmışdı. Xidmətlərimiz: hamiləlikdən əmizdirməyə hazırlıq, körpə ilə ilk həftələr əmizdirmənin tənzimlənməsi, əlavə qidaya düzgün keçid, süddən travmasız və rahat şəkildə ayırma. Süddaş ana südü məsləhət xidmətindən yararlanmaq üçün aşağıdakı nömrəyə müraciət edə və yaxud keçiddən qeydiyyatdan keçə bilərsiniz.